Ey xan, bizim şöhrətli əcdadlarımız özlərinə daha böyük və başqalarını dəhşətə salan ad qazanmaq üçün bu diyara ayaq basanda onlar, "Qara bax, bax, orada qar var," deyə qışqırdılar. Amma dağlara yaxınlaşanda və balta dəyməmiş meşəni görəndə qışqırdılar ki, "Qara bax!" Və o zamandan bəri bu diyara Qara bağ deyilir. Qabaqlar ona sünik, ondan əvvəl isə avqar deyərdilər. İndi, ey xan, bil ki, bizim diyar çox qədim və şöhrətli bir diyardır. Şuşada evində otaq kirayə götürdüyüm qoca Mustafa qürurla sustu. Qarabağın meyvə arağından bir qədəh içib, saysız-hesabsız tellərdən hörülmüş qeyri-adi pendirdən bir tikə kəsti və boşboğazlığına davam elədi. Bizim dağlarda qaranlıq ruhları məskən salıb və nəhəng xəzinələrin keşiyini çəkirlər. Bunu hər kəs bilir. Lakin dağlarda müqəddəs daşlar durur və müqəddəs çaylar axır. Bizdə hər şey var. Get şəhərə, gəz dolaş oranı, gör heç işləməyən varmı? Bir nəfər də. Bax, gör heç kədərli adam görərsənmi? Bir nəfər də. Ayıq adam varmı? Bir nəfər də. Heyrət et, təəccüblən, ağa. Mən bu xalqın şirin yalançılığına təəccüblənirdim. Öz balaca diyarlarını şöhrətləndirmək üçün onların uydurmadığı rəvayət qalmamışdı. Hələ Şuşada yolüstü bir daş körpünün üstündən keçərək faytonçu mənə nəql elədi ki, bax, bu körpünü ölməz qəhrəmanlıqlarını göstərmək üçün İrana gedərkən Makedoniyalı İskəndər tikdirmişdir. Körpünün aşağı hissəsində, daşın üstündə isə 1897 rəqəmi həkk edilmişdi. Onu faytonçuya göstərdim. O da özünü o yerə qoymadan cavab verdi. Eh, ağa, bunu ruslar sonradan həkk eləyiblər ki, bizim şöhrətimizi kiçiltsinlər. Şuşa qəribə bir şəhər idi. 1500 metr hündürlükdə yerləşən, müsəlmanların və ermənilərin yaşadıqları bu şəhər, əsrlərdən bəri Qafqaz, İran və Türkiyə arasında bir körpü olmuşdur. Ətrafını dağlar, meşələr və çaylar bürümüş gözəl bir şəhər idi. Dağlarda və vadilərdə çiğ kərpicdən tikilmiş balaca komalar ucalırdı. Yerlilər, uşaq sadə dilliyi ilə bu komaları saray adlandırırdılar. Orada yerli fiyadallar, müsəlman bəyləri, ağaları yaşayırdılar. Bu adamlar saatlarla evlərinin eyvanında oturur, qəlyan çəkir və bir-birinə Rusiyanın və Çarın Qarabağdan olan generalları tərəfindən neçə dəfə xilas olunduğundan və Qarabağlılar olmasaydı, imperiyanın başına nələr gələ biləcəyindən danışırdılar. Biz, yəni mən və qoçum, balaca dəmir yol stansiyasından at arabası ilə Şuşaya əyri-üyrü dağ yolu ilə 7 saada çatdıq. Qoçuluq daha çox quldurluğa meyl göstərən silahlı nökərlərin peşəsi idi. Təpədən dırnağa kimi silahlanmış bu adamlar qaradinməz olardılar. Bu qaradinməzlik bəlkə də ondan irəli gəlirdi ki, qoçular vaxtı ilə soğunçuluqda göstərdikləri igidliyin xəyalı ilə yaşayırdılar. Atam qoçunu mənə qoşmuşdu ki, yolda məni yadlardan, yaxud yadları məndən qorusun. Bunu heç başa da düşmədim. Qoçu iltifatlı adam idi. Elə bil, bir az da Şirvanşirlər ailəsinə qohumluğu da çatırdı və bir qohum kimi etibarlı adam oxşayırdı. Bu cür qohumlara ancaq Şərqdə rast gəlmək olardı. Artıq 5 gün olardı, Şuşada idim. Oturub Ninonun gəlməsini gözləyirdim.
Bu 5 gündə yerlilər mənə yalnız ondan danışırdılar ki, dünyanın bütün varlı, igid, yaxud başqa cür şöhrətli olan adamları Şuşadan çıxmışdır. Mən şəhər parkını gəzir və məscid minarələrini seyr eləyirdim. Şuşa çox mömin şəhər idi. Buradakı məscid və kilsələr 60 minlik əhali üçün kifayət idi. Üstəlik, şəhərin qırağında saysız-hesabsız pirlər, birinci növbədə də şübhəsiz müqəddəs Sarı bəyin iki ağacı dururdu ki, özünü öyən Qarabağlılar elə birinci gün məni bu yerlərə dartıb aparmışdılar. Müqəddəsin qəbri Şuşadan bir saatlıq yol uzaqlığında idi. Hər il bütün şəhər bu qəbrin yanına səcdiyə gəlir və müqəddəs ağaclıqda xudmanı məclis qurub bayram edirdi. Xüsusilə mömin olanlar bu qəbrə qədər uzanan yolu ayaqla deyil, diz üstə sürünə-sürünə qət eləyirdilər. Bu çox ağır və zəhmətli bir işdi. Amma zəvvarların diqqətini xüsusilə cəlb eləyir. Müqəddəsin qəbri üstündəki ağaclara əl vurmaq qadağan idi. Kim ağacların bircə yarpağına toxunsaydı, elə yerindəcə iflic olurdu. Sarı bəy, bax beləcə, qüdrətli idi. Amma bu müqəddəsin indiyə dək hansı möcüzəni göstərdiyini mənə heç kim izah eləyə bilmədi. Bunun əvəzində isə cəmaat onun bir işindən mənə təfərrüatı ilə danışırdı. Deyirdilər ki, bir dəfə o, düşmənlər tərəfindən təqib olunurkən, onun atı hələ bu gündə Şuşa şəhərinin yerləşdiyi dağın təpəsi ilə çapır. Təqib eləyənlər lap yaxınlaşanda o atının cilovunu dartır və at nəhəng sıçrayışla dağın, qayaların, bütün Şuşa şəhərinin üstündən uçub gedir. Mömin adamlar bu nəcib heyvanın endiyi daşa həkk olunmuş nal izlərini görə bilirdilər. Cəmaat andaman eləyirdi ki, bu həqiqətdir. Bir dəfə yalnız belə bir hoppanmanın mümkün olduğuna şübhəmi bildirəndə, onlar incimiş halda dedilər. Amma aha, bu at Qarabağ atı idi. Və bunu deyib, Qarabağ atı barədə mənə bir əfsanə nəql elədilər. Onların diyarında hər şey gözəldi. Ancaq bu diyarın ən gözəli Qarabağ atıdır. Bu, həmin Qarabağ atı idi ki, İran şahı Ağa Məhəmməd bütün hərəmxanasını bu şöhrətli atın əvəzində verməyə hazır idi. Görəsən, mənim dostlarımın xəbəri varmı idi ki, Ağa Məhəmməd axtalanmış hərəm ağa olmuşdur. Bu at az qala müqəddəs bir at idi. Bu möcüzəli at cinsi doğulana kimi müdriklər düz 100 il ərzində baş sındırıb əllaməlik eləyiblər. Möcüzəli at cinsi, dünyanın ən gözəl atı, Qarabağın məşhur kəhər atı. Bu qədər tərifdən sonra marağım artdı və xahiş elədim ki, bu gözəl atların birini mənə göstərsinlər. Müşahidçilərim mənə canı yananlıqla baxıb dedilər, Sultanın hərəmxanasına girmək Qarabağ atlarının pəyəsinə daxil olmaqdan asandır. Bütöv Qarabağda yalnız 12 belə kəhər at var. Onları görən at oğrusu olur. Ancaq müharibə olanda sahibi bu möcüzəli atı minir. Bəxtim gətirməmişdi. Deyəsən elə bunların o əfsanəvi at barədə söylədikləri ilə kifayətlənməli idim. Beləliklə, Şuşada oturub qoca Mustafanın boş boğazlığına qulaq asasa, Ninonu gözləyirdim. Bu əfsanəvi diyara da artıq alışmışdım.
Ey xan, deyə Mustafa sözə başladı. Sənin əcdadların müharibələr aparmışlar, sən isə təhsilli bir adamsan və elm ocağına getmisən. Buna görə də incəsənətdən başın çıxar. Farslar Sədi, Hafiz və Firdovsi ilə öynürlər. Ruslar Puşkindən fəxr eləyirlər. Uzaq qərbdə də Getə adlı bir şair olub və şeytan barədə şeir yazıb. Onun sözünü kəsərək, bəlkə bütün bu şairlər Qarabağdan çıxıblar, dedim. Yox, hörmətli qonaq, yox, bunu demirəm. Amma demək istədiyim odur ki, bizim şairlər daha yaxşıdır. Onlar o qədər qürurludurlar ki, şeirlərini quru kağıza yazmırlar. Onları ancaq oxuyurlar. Hansı şairləri nəzərdə tutursan? Aşıqları? Bəli, deyə qoca mötəbər şəkildə cavab verdi. Aşıqları nəzərdə tuturam. Onlar Şuşa yanındakı kəndlərdə yaşayırlar və sabah onların yarışı var. Gedib o möcüzəyə baxmaq istəyirsən? Razılıq verdim və ertəsi gün əyri-üyrü yolla yoxuşu qalxıb Qafqaz aşıq sənətinin dayaq nöqtəsi sayılan Daşkəndə gəldik. Qarabağın demək olar hər kəndində yerli aşıqlar vardı. Onlar qışda şeir yazarlar və baharda dünya işığına çıxarlar ki, saray və komalarda öz mahnılarını oxusunlar. Amma üç kənd vardı ki, orada sırf aşıqlar yaşayırdılar və şərqin ta qədimdən şeiriyyətə böyük hörmət bəsləməsinin əlaməti olaraq yerli feodallar onları vergidən azad eləmişdilər. Bu kəndlərin biri də Daş kəndi idi. Kəndin sakinlərinin adi kəndli olmadıqlarını müəyyən eləmək üçün elə bircə baxış kifayət idi. Kişilərin uzun saçları və əyinlərində ipək libasları vardı. Onlar bir-birlərinə şübhə ilə baxırdılar. Qadınlar kişilərinin dalınca gedir və musiqi alətlərini daşıyırdılar. Onların baxışları qəmgin görünürdü. Kənd bütün Qarabağdan gəlmiş var dövlətli müsəlmanlar və ermənilərlə dolu idi. Onlar aşıq sənətindən həzz almaq üçün buraya gəlmişdilər. Aşıq kəndinin əsas meydançasında tamaşaçı kütləsi toplaşmışdı. Meydanın ortasında isə amansız döyüşə hazır olan iki aşıq dayanmışdı. Onlar bir-birlərinə nifrətlə baxırdılar. Külək onların uzun saçlarını yellədirdi. Aşıqlardan biri qışqırıb dedi, Sənin paltarından peyni gəlir, sifətin donuz sifətinə bənzəyir. Sənin istedadın Bakirə qızın qarnındakı tükdən də nazikdir və bir az pul üçün sən özün haqqında təhqiramiz şeir bəstələyərsən. O biri aşıq acıqlı-acıqlı səsini ucaltdı. Sənin paltarların təlxə libasına bənzəyir. Səsin də axtalanmış xədimin səsini xatırladır. Sən öz istedadını sata bilmirsən, çünki heç istedadın da yoxdur. Sən bəxşişlərlə dolu süfrəmdən atılan törtöküntülərlə yaşayırsan. Aşıqlar müəyyən vaxt bir-birini cəhdlə söydülər. Bu söyüşlər bəzən insanı bezdirsə də, xalq əl çalıb onları alqışlayırdı. Sonra həvarı simalı axsaçlı bir qoca ortaya çıxdı və dəyişmək üçün iki mövzu elan elədi. Biri lirik, biri də epik. Lirik mövzu Araz üstündə ay. Epik mövzuda Ağa Məhəmməd Şahın ölümü idi. Aşıqlar göyə baxdılar və oxumağa başladılar. Onlar acıqlı xədim Ağa Məhəmməddən oxuyurdular ki, Ağa Məhəmməd kişilik gücünü yenidən qaytarmaq üçün Tiflisə,
oradakı kükürtlü suda çimməyə gedir. Kükürtlü su kömək eləməyəndə xədim şəhəri yerlə yeksan elədi və bütün qadın və kişiləri vəhşicəsinə öldürtdürdü. Lakin dala qayıdan zaman Tale onu Qarabağa tələsdirdi. O öz çadırında yatan vaxt xəncərlə vurulub. Böyük şah həyatdan heç bir həzz almadan öldü. O, hərb yürüşləri zamanı aclığa dözmüş, qara çörək yemiş, ayran içmişdi, saysız-hesabsız ölkələr fəth eləmişdi, amma səhradakı dilənçi qədər yoxsul qalmışdı. Xədim Ağa Məhəmməd belə adam idi. Aşıqlar bütün bunları klassik beyt və bənd üslubunda oxuyurdular. Onların biri ən gözəl qadınlar ölkəsində xədimin işgəncələrini dəqiqliyi ilə təsvir eləyir, o birisi də bu qadınların edam səhnəsini təfərrüatı ilə canlandırırdı. Tamaşaçılar razı qalmışdılar. Aşıqların alnından tər tökülürdü. Birdən mülayim səsi olan aşıq səsləndi. Araz üstündəki ay kimə bənziyir? Acıqlı aşıq onun səsini kəsərək. Sənin sevgilinin sifətinə. Mülayim səsli dilləndi. Bu ayın işığı mülayimdir. Yox, deyə acıqlı aşıq cavab verdi. Bu ay şəhid olmuş qəhrəman bir döyüşçünün qalxanına bənziyir. Bu bənzətmədə birinciliyi əldə etmək üçün onlar bir-birini taqətdən salırdılar. Sonra hər biri mahnı oxudu. Ayın gözəlliyindən, qız hörüyü kimi axıb gedən Arazdan, gecələr sahilə gəlib Arazın suyunda əks olunan aya baxan sevgililərdən oxuyurdular. Acıqlı aşıq qalib elan edildi və o, iyrənc bir gülüşlə rəqibinin sazını mükafat olaraq aldı. Ona yanaşdım. Mis sinəsini pulla doldura-doldura, qaşqabağını sallayıb ətrafa baxırdı. Qələbənə görə sevinirsənmi, deyə soruşdum. O nifrətlə yerə tüpürdü və dedi. Ağa, bu qələbə sayıla bilməz. Keçmişdə qələbələr var idi. 100 illər bundan qabaq. O zamanədə qalib məğlubun başını çapa bilərdi. O vaxtlarda incəsənətə hörmət böyük idi. İndi biz nazlanıb incəlmişik. Artıq heç kim bir şeir üçün qanını vermir. İndi sən diyarın ən yaxşı şairisən. Yox, dedi və onun gözlərində dərin bir kədər göründü. Və o təkrarən dedi. Yox, mən ancaq bir sənətkaram. Mən əsl aşıq deyiləm. Bəs əsl aşıq nə deməkdir? Ramazan ayında, deyə acıqlı aşıq dilləndi, sirli, xaruqəladə bir gecə, Qədir gecəsi var. Bu gecədə təbiyyət bir saatlığa yatır. Çaylarda sular axmır. Murdar ruhlar xəzinələrin keşiyində durmurlar. Otların böyüdüyünü və ağacların danışdığını eşitmək olur. Çaylardan su pərləri çıxır və o gecədə dünyaya gələn adamlar müdrik və şair olurlar. Qədir gecəsində aşıq gərək bütün şairlərin hamisi olan İlyas peyğəmbəri çağırsın. Peyğəmbər düz vaxtında peyda olur və öz camından aşığa su verib deyir, bugündən etibarən sən əsl aşıqsan və dünyada hər şeyi mənim gözümlə görəcəksən. Bu ənamı alan aşıq hər ünsürə hakim olur. Heyvanlar və insanlar, küləklər və dənizlər onun səsinə baş əyir, çünki onun sözündə külli ixtiyarın qüdrəti və gücü olur. Acıqlı aşıq yerə oturdu. Əlləri ilə üzünü tutdu və hönkür-hönkür ağladı. Sonra dedi,
Amma Qədir gecəsinin hansı gecə olduğunu və bu gecənin hansı saatında yatmaq lazım gəldiyini heç kim bilmir. Buna görə də əsl aşıqlar mövcud deyildir. O, ayağa durub getdi. Tənha, acıqlı və qara dinməz şəkildə getdi. Qarabağın yaşıl cənnətində yaşayan səhra qurdu kimi getdi. Pexaçpür bulağı özünün dar daş yatağında şırıldayırdı. Onun ətrafındakı ağaclar yorğun müqəddəslər kimi göyə baxırdılar. Kiçik bir təpə Şuşanın mənzərəsini bağlamışdı. Cənuba doğru ermənilərin Bibliyadakı çoban yaylaqlarını xatırladan yamyaşıl otlaqlar uzanırdı. Şərqdə isə Qarabağ tarlaları Azərbaycanın tozlu çöllərində itirdi. Oradan səhranın qızğın nəfəsi, zərdüştün odu əsməkdəydi. Lakin başımızın üstündəki ağaclar sakit və hərəkətsiz idilər. Elə bil, qədim dövrün ilahələri oranı yenicə tərk eləmişdilər. Bizim tonqaldan çıxan tüstü bəlkə də onları müqəddəsləşdirirdi. Al-əlvan xalçalar dairəvi şəkildə tonqalın ətrafına sərilmişdi. Xalçanın üstündə kef çəkən gürcülərlə mən oturmuşdum. Ocağın ətrafı, şərab qədəhləri, meyvə, üst-üstə qalanmış tərəvəz və pendirlə dolu idi. Bulağın yanında da sadarilər, səyyah musiqiçilər oturmuşdular. Onların əlindəki alətlərin elə adı musiqini xatırladırdı. Dairə, çinuri, tara, diplipito. Onlar bir bayatı, lirik bir məhəbbət mahnısı oxuyurdular. Bu mahnını yad mühitin cazibəsini artırmağı sevən şəhərli gürcülər arzu eləmişdilər. Əgər latın dili müəllimimiz burada olsaydı, şəhərli gürcülərin kənd şəraitinə uyğunlaşmaq cəhdini Dioni əhval ruhiyyəsi adlandırardı. Nəhayət, bu şən kurort qonaqlarını Şuşa yaxınlığındakı meşəciyə gecə ziyafətinə dəvət eləyən Kipiyani ailəsi gəlib çıxdı. Nino'nun atası düz qabağımda oturmuşdu və o, tamada rolünü yerli ziyafət mərasiminin şərtlərinə uyğun olaraq ifa edirdi. Onun parlaq gözləri və qalın qara bığları var idi. Qırmızı sifətli Kipiyani əlindəki qədəhi qaldırıb içdi. Mən də bir qurtum içdim. Başqa vaxt olsaydı içməzdim. Amma tamada tələb eləyəndə içməmək nəzakətsizlik olardı. Qulluqçular bulaqdan su gətirdilər. Bu sudan içən adam kefi istədiyi qədər yiyə bilərdi və doymazdı. Çünki Pexaçpür bulağının suyu da Qarabağın saysız hesabsız möcüzələrindən biri idi. Suyu içdikcən süfrədə üst-üstə qalanmış bol yemək də azalırdı. Ocağın şölələnən işığında Nino'nun anasının profilini gördüm. O, ərinin yanında oturmuşdu və gözləri gülürdü. Bu gözlər bir zamanlar cadugər Medeyanın Argonavt Yasonla görüşdüyü Rion düzənliyinin Mingrelianın yaratdığı gözlər idi. Tamada qədəhi qaldırdı. İçək, möhtərəm Didianinin sağlığına. Uşaq baxışlı bir qoca təşəkkür elədi. Bununla da üçüncü dövrə başlandı. Qədəhlər boşaldı. Heç kim sərxoş olmamışdı. Gürcülər süfrə başında olanda ürəkdən nəşələnməyi sevirlər. Amma ağılları təmiz və şəffaf qalırdı. Meşəcikdə kef məclisi düzəldən təkcə biz deyildik. Ağaclıq saysız hesabsız ocaqlarla dolu idi. Çünki bütün şuşallar hər həftə müxtəlif bulaqların başına yığılırlar.
kef məclisləri səhər açılana kimi davam edirdi. Xristianlar və müsəlmanlar müqəddəs meşəciyin bütləri xatırladan ağaclarının kölgəsi altında birlikdə şənlənirdilər. Mən yanımda oturan Nino'ya baxdım. O gözlərini yana çəkdi. Ağ saçlı Didiani ilə söhbət eləyirdi. Bu da adətin bir əlaməti idi. Qocalara hörmət, cavanlara məhəbbət.